tanınan binaları həmin bugün 2 aprel Ümumdünya Autizm Maarifləndirmə günündə mavi rənglə işıqlanır və işıqlanaraq biz də autizm sindromlu insanların, uşaqların yanındayıq deyir. Mən bir ana olaraq hal-hazırda 15 yaşında bir autizm sindromlu bir övladın anasıyam. Və mən 2012-ci ildə nəqliyyat vasitələrində oğlumla hər hansı bir şəhər içi səyahət elədiyim zaman çox böyük problemlərlə qarşılaşırdım və autizm nədir bilən insanın sayısı çox-çox az idi və anlattığınız zaman çox anlamırdılar və hətta çox fərqli gözlə baxırdılar. Amma həyata keçirilən bir çox qurumlar vasitəsilə həyata keçirilən layihələrin nəticəsində artıq nəqliyyat vasitələrini daha rahat istifadə edə bilirik və eyni zamanda cəmiyyət bizim bütün layihələrimizə daha böyük dəstək göstərir.